Seni kim vurdu oğul? Süleyman Bey'in oğlu Ali Bey. Bu hadisenin 1920. yılın aprelinde baş vermişti. Onlar kaçtılar. Bu servet diyarına bir daha kayıtma ümidiyle gittiler. Cavadov yoldaşın tarih elimleri namzedi alimlik derecesi almak için disertasiya müdafiəsi 1946. il aprelin 20-sində saat 5-ə təyin edilir. Salam. Salam yoldaşım Onzar. Aleykümselam. Cavadov, əcnəbi alimlərə əsaslanır. O sübut etməyə çalışır ki, Aran şəhəri ölkəmizin xaricindədir. Kemal deyir ki, yox. Aranı, bax burada, Qızılqaya ətəyində axtarmaq lazımdır. Kemal qalib gəlsə, bu mədəniyyət tariximizə böyük hədiyyə olacaqdır. Birdən Cavadov qalib gəldi. Onda? Onda Kemalın ekspedisiyası baş tutmayacaq. Hə də, Davad əlimin üstündə gedir də. Yenə də dava dava deyirsiniz. Heydər əmi. Davadansa sülh yaxşıdır. Həmişə sizi qoşa görəndə doğrudan həsəd aparıram. Heydər əmi, içim özümü yandırır, bayırım isə öz, yəni. Gəlin bəsdir. Səbr elə, halıbı olar, ey qora səndən, eşitməmsən. Bəs Kemal hanı? Kemal evdə çıxış hazırlaşır. Paho, laf yadından çıxartmışdım. Müdafiəyə bir saat qalıb ki. Bəli. Onda mən bu fitə deyim, buyurun qonağım olun. Sağ olun. Buyurun, siz bizə qonağım olun. Çox sağ olun. Buyurun, buyurun, Heydər əmi, buyurun, buyurun. Siz bizə qonağım olun, buyurun. Buyurun, Heydər əmi. Çox razıyam. Sağ olun. Afət. Siz məni laf seyredirsiniz. Bir gün müşka yemeyen de başım ağrıyor. Kuş var ki etini yerler, kuş da var et yedir derler. Aaa! Ben şimdi biz hansından oldum? Siz yarışsınız. Yoldaş Cavadov tekdir. Hı hı, buyurun. Diyesen kefiniz yoktur. Böyle günde bir kef olmak yaramaz. Cemaat toplaşıp. Ne faydası? Sahardan zeng edirem. Telefona gelen yoktur. Diyesen profesör hastalanıp. Hastalanıp? Demeli müdafiyenin teahhüre salınma korkusu var. Bilmiyorum. Leyla özü onun dalınca gitti. Reşit, yarım saat kalır. Sen ne edirsen, yadındadır mı Leyla hele körpəyken, deyirdin onun bütün arzularını yerine getireceksen. Ve şimdi?
bacarmıram Cihan. Başa düş ki bacarmıram. Birinin saadeti için öbürünün ümidlerini taptayıp geçmek yok, bacarmaram. Can azizim, başa düş ki, başa düş ki bu benim için çok çetindir. Yok, bacarmaram. Bütün gözler mene dikilecek. Yok, ben bunu edebilmem. Yer yerden soruşacaklar, hani elmi hakikat? Elmi de yabancı mülahizeler adamı cinayete aparıp çıkarabilir. Siz de beni cinayete sövk edirsiniz. Ne olmuştur? Atacan, bes biz ele bildik ki sen hastalanmışsın. Ah seni gözleyirler. Gidey Atacan. Gidey Reşit. Beni rahat bırakın. Ne olmuştur? O gitme istemir. Niçe? Gitme istemir? Anacan, ben ile bilirdim ki benim hayatım, saadetim, atam için her şeyden azizdir. Sakit ol kızım. Yok yok, olabilmez. İnanmıram. Atacan! Atacan! Sakit ol kızım. Kemal, deyirəm belki Profesör Sardarlı da cavadı müdafiə etdi, onda. Yok, bu olabilmez. Profesör çok objektif adamdır, bence. Ah, kürəkənidir. Kızı Leyla'nı da varlığı kadar sevir. Deyirəm işdir birden. Bunun elime ne daxlı var? Yani karşıda tapılan fragmentlere esasen kati olarak diyebilirim ki birinci esre ait olan bu şehir ülkemizin arazi haricindedir. Böylelikle dissertasyamda ileri sürdüğüm esas meseleleri kısa olarak şerh ettim. Gidelim. Profesör çıkış edecek. Söz oponentlerden Profesör Serdarlı'ya verilir. Buyurun Profesör. Göresen ne diyecek? Diyirler objektif adamdır. Küre kendi ayağa vermez. Ahı Kemal dahi talebesidir. Kızını çok seviyor. Bunun elime ne dahlı var? Burada neyse var. Yaman kederlidir. Cavadov yoldaşın disertasyası takdire layıkdır. Gördünüz, ürəyimə dammış dahi. Demel her şey bitti. Elbette. Profesörle kelle kelleye gelmiyorlar. Narahat olmayın. Mübarize daha ciddi şekil alır. Disertantın tohumluğu meseleler elmi cihetten düzgün halledilmiştir. Hansı elmi menbelere esası? Bu hakta disertasyada etraflı malumat var. Dissertanta sual yoktur ki. Belki çıkış etmek isteyen var. Bağışlayın, ben de hürmetli profesörün verdiği kıymetten sonra mesele aydındır. Veli, eledir. Doğrudur. Çıkış etmek isteyen yoktursa icaze verin. Bana söz verin. Buyurun yoldaş Zahidov. Yumurtadan çıkmamız cibbil değil. He, laf yüreğimden dedi. Thank you.
İndi görersen analar ne oğullar doğur. Sakit ol, niye de başlama. Darıkma, darıkma kızım. İşitmedin atan ne dediği? Tesadüfi tapılmış bir fragmentin esasında mahkeme yürütmek sehvidir. Evvela her bir fragment muhtelif yollarla bir ülkeden başka bir ülkeye geçebilir. Arana ait fragmentin kazıntı zamanı bir ülkede tapılması kime hak verer ki? Birinci esra ait kadim şehirlerden birini özgesine bağışlayak. Böyle hareket elmide cinayet olardı. Doğrudur. Sakin yoldaşlar. Devam edin yoldaş Zahidov. Maraklıdır. Ne için disertant muharebeden evvel tapılmış fragmentler hakkında danışmadı? Onlara esaslanmadı. Halbuki bu fragmentler Aran şehrin bizim ülkede olduğunu subut edir. Siz hansı fragmentlerden danışırsınız? İnstitutun divarlar arasında yoka çıkmış fragmentlerden. Adamlar da tapıldı ki bu sırrı itkinin sebebini muharebenin üstüne yıktılar. Bütün bunlara esaslanarak ben desertantın Aran şehri hakkında yürüttüğü münazeleri sehv hesap edilir. Ona göre karşı edirem içek, aziz dostumuz, kaygı keş rehber, tarih elmleri namzedi, Cavadov yoldaşın sağlığına. Aziz konaklar, üzürlü sebebe göre bugün meclisimizde iştirak edebilmeyen hürmetli Profesör Serdarlı'nın sağlığına. Sağ ol. Allah'a emanet. Dostlar, Leyla Hanım'dan hahiş edek, bu tostun şerefine el sevimli mahnısını okusun. Rica ederim. Rica ederim. Rica ederim. Leyla Hanım. Buyurun. Buyurun. Çamak,
Leyla Hanı? Bes biz ile bildik ki sen. Yoksa nahoştur. O daha bizimle yaşamır. Bağışlayın. Profesör, lap yerine düştü. Ben sizinle danışmak istiyorum. Bes siz demirdiniz ki elimi de eğri sahte yollarla gitmek cinayettir. Bes bizi elimi problemlerin halinde objektif olmaya çağıran siz değildiniz. Ahı sizi bu işe ne mecbur eledi? Bestir, kifayet eder. Yakşı değil, deyin görek. Hani bizim elmi hesabatımız? Hani taptığımız fragmentler? İller boyu aktardık, zahmet çektik. Hani gergin emeğin neticeleri? Bestir, rica ederim gidin. Onu bilin ki, siz bir sözle her bir şeyi mahvettiniz. Siz benim ümitlerimi, arzularımı mahvettiniz. Siz benim özümü de mahvettiniz. Kifayettir, sus! Yakşı, ben sustum. Ben danışmıram, ben siz. Sizin vicdanınız niçe? O da susacak mı? Bestir. Dedim ki gidin. Sizi yoldaş Niyazov tercihli çağırttırır. Ben özüm onun yanına gideceydim. Bu lap yakşı oldu. Bu hiç yakşı olmadı yoldaş Zahidov. Xəstə qocanı, elm üçün qiymətli bir adamı, öz sevimli müəllimini bu qədər də əsəbləşdirmək olarmı? Elədir, bu mənim səhvimdir. Ancaq inanın ki, mən özümü saxlaya bilmədim. Axı, mən ona özümə inandığım qədər inanırdım. O elə hökmü verdi ki, mən məcbur oldum. Bizim tapdığımız fragmentlər sübut edirdi ki, Aran şəhəri xaricdə deyil, bizim ölkədə. Kızıl Qaya ətəyində. Siz bu işe karışmasanız her şey məhv olacaq. Bu çok ciddi məsələdir. Yaxşı. Fikirləşək. Xahiş edirəm. Yox dostum. Səndə qorxulu heç bir şey yoxdur. Bunların hamısı qocalıq əlamətidir, ha? Elədir. Düz deyirsən dostum. Qocalıq əlaməti olmasaydı. Sən oxşayırsın. Açı danış. Rəşid, belə qərara gəlmişik ki, Qızıl Qayaya yenidən ekspedisiya göndərək. Qızıl Qayaya? Gözəl fikirdir. Hökmən göndərmək lazımdır. Bəs, rəhbərliyini kimə tapşıraq? Kimə? Kamala? Kamala? Zahidov Kamala tapşırmaq lazımdır. Zahidova, axı yoldaş Niyazov, siz özünüz deyil. Baş üstə. Nə olub? Dostun arzusuna çatdı. Niyazov onun ekspedisiyaya getməsinə icazə verdi. Necə? Sovet alimləri Qızıl Qaya ətrafında arxeoloji qazıntılar aparmaq fikrindədirlər. Orada zəngin uran yataqları olduğu sizə məlumdur. Onlara mani olmalısınız. Uran yataqları onlar üçün gizli qalmalıdır. Sabah sərhəddi keçməlisiniz. Aydındır mı? Yalvarıram cənab, har istəyirsiniz göndərin, ancaq vətənə yox. Bacarmaram, qorxuram. Kəşfiyyatçının lüqətində bu sözlər yazılmamışdır. Əsəbləşmə yersizdir. Gedin, hazırlaşın. Yox, yox, mən gedə bilmərəm. Qorxuram. Aha, onda... Alın. Ne oldu?
Hiç, aydınlıktır. Yaxşı olmadı. Deməli, dissertasiya Moskvada təsdiq olunana qədər çox şey baş verə bilər. Deməli, sən də ona inanırsan. Görünür, məni aldatmışsan. Xain. Xain? Mən heç vaxt xain olmamışam. Dissertasiyanın üçün materialı kim topladı? Kemal'ın ölüm xəbərini kim düzəltdi? Onların Qızılqayada axtardıqları fragmenti kim yox elədi? Xain. Biz indi mübahisə etmək yox, birlikdə tədbir görməliyik. Fikrin nədir? Mən də onlarla getməliyəm. Sən bunu necə edəcəksən? Çox asan. O özü bunu xahiş edər. Bəsdir kırfıra kimi fırlandın. Adamın laf əsəblərinə toxunursan. Bağışla. Bəs bizim əsəbimiz yoxdur. Bağışla. Cəlil. Hə? Cəlil, səncə Niyazov Kemalı niyə çağırıb? Nə bilim, ürəyində deyiləm ki. Tutaq ki, ürəyindəsən. Lap Niyazovun özüsən. Sən ona nə deyərdin? Mən? Niyazov? Mən deyərdim... Mən, cəsarətsiz. Amma mən Niyazov olsaydım, deyərdim. Yoldaş Zahidov, sizin ekspedisiyanıza icazə verilir. Və siz... Çox razıyam, yoldaş Niyazov. Kemal! Gəldiniz. Səni nə işi çağırmışdın? Necə oldu? Nə oldu? Mən sizi təbrik edəm, yoldaşlar. Niyazov icazə verdi. Bura! Sakit. Hələlik bu barədə heç kəs heç şey bilməməlidir. İndi gedin evə, yavaş yavaş hazırlaşın. Gedin. Gördün, sənə demədim ki, Niyazov icazə verəcək. Heydər əmi, bizi təbrik edin, biz... Cəlil! Haa, başa düşdü. Utanmayın. Sizi ürəkdən təbrik edirəm, dostlar. Xoşbaxtlıq arzu edirəm. Ümidvaram ki, məni də toya dəvət edəcəksiniz, hə? Ha? Əlbəttə. Yaxşı, Kemal buradadır. Bəli, buradadır. Yaxşı. Bir gün nə elədin? Afət! Doğrusu, Cavadovun müdafiəsindəki çıxışınız o gündə məni rahat buraxmır. Məncə, sizin sözlərinizdə həqiqət vardır. Əgər mən sizin yerinizdə olsaydım, məsələnə belə yarımçı qoymazdım. Ekspediya təşkilinə nail olardım, haqlı olduğumu sübut edərdim. Mən buna nail olmuşam. Mən zarafat eləmirəm, Kemal. Mən də zarafat eləmirəm. Hərçəndə bunu heç kəs bilmir, ancaq sizə yaxın adam kimi deyə bilərəm. Niyazov ekspediya icazə verdi. Necə? Təbrik edirəm. Ürəkdən şadam. Get. Ürək ilə get. Kömək lazım gəlsə, hər şeyə hazıram. Elm naminə hazıram. Dostluq naminə hazıram. Təşəkkür edirəm. Heydər əmi, siz məndə gözəl fikir oyatdınız. Gəlsəniz, siz də bizimlə gedəsiniz, hə? Məmnuniyyətlə. Ancaq yox. Cavadov buna razı olmaz. Razı olar. Onda mən sizin qulluğunuzda hazıram. Çox sağ olun. Mən idim bu yerlərin sahibi. Bu gizli sərvət də mənim olmalıdır. Onları buradan uzaqlaşdırmalıyam. Dişimlə, dırnağımla bu dövləti qorumalıyam. Bəlkə özümə qismət ola. Mənə, özümə. Hə, nə var? Yəni, itirmişsən. Belə getirsən, onu həmişəli itirə bilərsən. Nə demək istəyirsiniz? Heç başa düşmürəm. Mən onu demək istəyirəm ki, meşədə adamın başına min cür iş gələr.
Addım başı vəhşi heyvana rast gələ bilər. Sən ona nahaq güllü ixtiyar vermişsən. Cilonu əlində möhkəm saxla. Heç sözə qulaq asır ki. Asar, asar. Cəmile! Haydar əmi, yesən bugün nahara balı kebab yiyeceğim. Təəssüf ki yox, kilo heç nə düşmədi. Uf, Kemal, indi afətə rast gəldin. Bayaqdan cəlil axtarır, deyirlər beşiyə gedir. Afət! Cəlil, bu nədir? Səni kim bu hala salıb? Sən! Boşuna zarafat et, haradaydın? Heç zarafat zad eləmirəm. Getmişdim meşəyə, sənin için dağ şey yığmağa. Az daldı ay məni, parça parça eləsin. Bundan artık senden ne gözlemek olur? Afet. Gel geri. Afet. Gel. Biz birinci günden möhkem insan yaratmalıyız. Dere tepe, meşe, vahşi hayvanlar birden bir hadise baş verdi. De gel cevap ver. Doğru diyorsun Heydar əmi. Hele ben bugün hamiye tapşırırım. Budur hamiye deyirəm. Bundan sonra icazəsiz heç kəs düşəyənə kara çıxmamalıdır. Aydındır mı? Mən haman daşın parçasını bu istiqamətə tapmışdım. Necə bilirsiniz? Siz haqlısınız. Məncə qızıl qayadan uzaqlaşmaq, məqsədə yaxınlaşmaq deməkdir. Yaxşı, deməli qazıntıya bu istiqamətə başlayın. Başla Kemal, mən Surinin salnaməsində göstərilmiş koordinasiyalar neysə xəbər verir. Məncə bu... Qədim şəhərlə əlaqədardır. Odur ki, qazıntını Qızıl Qaya ətəyində aparsaq, daha da yaxşı olar. Siz necə bilirsiniz, Heydər əmi? Bəlkə də siz haqlısınız. Bu koordinasiyalar bir şeylə əlaqədardır. Lakin qədim şəhər şəhərləri adətən bir qayda olaraq həmişə düzən və aran yerlərdə salınmışdır. Aran adı da elə bəlkə buradan gəlir. Odur ki, qazıntını Kemal deyən istiqamətdə aparmaq, məqsədə daha çox uyğundur. Deməli, qazıntıya cənub şərqdən başlamalıyıq. Çox gözəl. Sabahdan 3 sahədə qazıntı işləri getməlidir. Bu nədir? Meşənin simfoniyasıdır. Eybi yoxdur, öyrəşərsən. Gedək, yatma vaxtıdır. Gecəniz xeyrə qalsın. Gecəniz xeyrə qalsın. Sağ ol. Sağ ol. Yoldaşım Amirabə. Deyəsən qiymətli fragmentdir. Ola bilər. Çəkmək olar yoldaşım Hamzadə? Yox, lazım deyil. Əhəmiyyətli şeydir. Doğrusu yoldaş sahibim, mən heç inana bilməzdim ki, vaxtıyla buralarda böyük bir şəhər olub. Təəssüf ki, yoldaş Əmrahov, bizim bəzi alimlərimiz də buna inanmır. Hə, bir şey tapılıb? Bəli, tapıldı. Yoldaş İmamzadədədir. Dedi ki, əhəmiyyətsiz şeydir. Bəs özü hanı? O tərəfə getdi. Özüdür. Arana aid olduğuna heç şübhəm qalmadı. İndi nə etməliyim? Əgər bu fragment onların əlinə keçərsə, Qızılqaya istiqamətində qazıntı daha da sürətlənə bilər. Yox, yox, bütün izləri itirmək üçün hər şey məhv edilməlidir. Belə, salamat qal, əzizim. Ha, xoş gəlmişsin. Xoş gördük. Hər halda Murtuz kişiyle görüşsəniz pis olmaz. Murtuz kişi kimdir? Bizim kolxozçudur. 100 yaşı çoxdan keçib. Pionerlər onu Asar Ətiqə adlandırırlar. Cəmaat isə Qara Murtuz deyir. Maraqlıdır. Onunla görüşmək pis olmaz.
Heydar əmi, sizinle söhbət edeyim. Baş üstə. Məni bağışlayın, getməliyəm. Daha nə lazım olsa çəkinməyin deyin. Qulluğunuzda hazıram. Sağ olun. Gedək bala. Deyirlər, fragment tapın. Hə, hə. Əhmiyyətli şeydir. Yaxın döyülə aiddir. Elədir. Ha, bir şey tapılıb? Budur. Yaxın devrə aiddir. Kemal, mən demedim ki, qazıntını Qızıl Qaya ətəyində aparma lazımdır. Ruhdan düşməyin. Sahəni genişləndirmək, qazıntını daha da dərinləşdirmək lazımdır. Yaxşı. Aparılan kazıntılar hele müsbet netice vermemiştir. Bəli. Selam profesör. Bəli, bəli. Ele bu saat almışam. Hele hiçbir şey yoktur. Necə? Kazıntını devam etsinler. Ehtiraz etmirəm. Sağ olun. Koca Kızılkaya ile çok maraklanır. Başlayın profesör, yadımdan çıkmıştı. Bugünlerde sizin putovkanı getirirler. Necə? Leyla'nın xahişi hekimlerin təkidiyle siz mütləq istirahata gitmelisiniz. Bəli. Helalik. Sana ne olur? Ne için böyle bekersen? Bəs mənim putovkam ne oldu? Senin putovkan da düzelir, azizim. Düzelir, düzelir. Akşamın xeyir. Ha? Heydar əmi, əyləşin. Yok yok, gecdir, gedirəm. Yatma vaxtıdır. Gördüm ışığın yanır, geldim görüm ne eləyirsən. Aşı bu kadar işlemek olur. Özün yazgın gelsin. Lap başımı itirmişim Heydar əmi. Neçə gündür qazırıq, hiçbir kıymetli şey tapılmır. Mən yine de deyirəm, aranı Qızılqaya ətəyində axtarma lazımdır. Budur, salnamada da bu barədə göstərilmişdir. Kör tutduğuma yapıştığı kimi sən de bu salnamadan ne yapışmışsan? Ah, Heydar əmi. Yaxşı, yaxşı, axtar ol, sənə mani olmayayım. Deyəsən, axtara bilmədin əzizim. Sənin için darıxırlar. Yaxşı, gecən xeyrə qalsın. Geceniz xeyrə qalsın. Sən ay kız, Cəlil ağıllı oğlandır, özü səni çox sevir. Nə olsun ki ağıllıdır, onun zarafatı ilə ciddi sözünü ayırmaq olur ki. Hamının xəsiyyəti bir olmaz ki, onun dızı elə zarafatındadır. Təki sən deyən olsun Süreyya. Kemal var. Heydar əmi, sizsiniz. Buyurun. Yəsən, sən də mənim kimi yata bilmirsən. Yatma olur ki. İndiyə qədər arana ait qiymətli bir şey tapa bilməmiş. Bəli, bəli. Heydar əmi, mənə elə gəlir ki, qazıntını davam etdirməliyik. Necə bilirsiniz? Əlbəttə, qazıntını davam etdirmək lazımdır. Ancaq, belə geniş sahədə aparılan qazıntılar, indiyə qədər gərək bir nəticə verirdi. Və geniş sahədə aparılan qazıntı, indiyə nə qədər bir nəticə verməliydi.
Məncə ekspedisiyanı geri çağırmaq lazımdır. Dövlət pulunu havaya savurmaq olmaz. Siz necə bilirsiniz, profesör? Məncə bir qədər də gözləmək lazımdır. Sizə nə oldu, profesör? Heç. Geçer. Yaxşı yadıma düşdü. Profesör, sizin putyovka hazırdır. Buyurun. Sağ olun, çox razıyam. Dəyməz. Sənin nə qəribi ürəyin var, Ayqız? Get bir öyrən gör, hara git. İstəmirəm, öyrənmirəm. Axı ona min dəfə deyilib ki, icazəsiz düşərgədən getmək olmaz. Axı sənin... Nə mənim, mənim? Xəbər tutmuram, öyrənmirəm. Əl çəkin məndən. Məsmə xala, Məsmə xala. Nə var qadan? Cəlili görməmisən? Görmüşəm, ağrını alın. Səhər tezdən durub, əlinə bir parça çörək götürdü. Dedi, gedirəm Qızılqayıya. Hara dedin? Qızılqayıya? Hə, qadan alın, Qızılqayıya. Məsmə xala, çayın var? Var, qadan alın. Kemal, bu Cəlilə bərk qulaq vurması vermək lazımdır. Deyirlər, yana Qızılqayı ətrafına gedir. Bu dəfə mən özüm icazə vermişim. Ha, ha. Bu başqa məsələ. Yaxşı, mən getdim. Hara? Kəndə, deyirəm, bəlkə Murtuz kişini tapa bildim. Yaxşı, yaxşı, get. Afət, bir şey tapılıb? Xeyr, yoldaş Zahidov. Deməli, zəhmətimiz heç bir nəticə verməyəcək. Ha? Cəllələ gəlməyib? Xeyr, gəlməyib. Bəs bizə şitilsiz Soçiyə getmişsiniz. Elə bir məsələ vardı. Necə deyərlər, yol azmışam. Lab yaxşı eləmişsiniz. Xoş gəlmişsiniz. Sağ olun, xoş gəlmişsiniz. Ürəyimə danmış ki, siz gələcəksiniz. Nə oldu, Murtuz kişini görə bildiniz? Zəhmətim boşa çıxdı. Onu evdə görə bilmədim. Yolda cəllərə rast gəlmədiniz ki? Xeyr, hələ gəlib çıxmıyor. Cəllərə gedib ki. Cəlil! Nə olub, Ayvalı? Cəlil! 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 Qızım Afət, nə olub? Məs baxalım! Can bana! Cəlil! Ağlama kızım, gəl, gəl kızım, gəl. Buna nə olub? Qızılqaya təyində rast gəldik, yəqin qayadan yıxılıb. Bəlkə onu xəstəxanaya göndərək. Onu bu vəziyyətdə yerindən tərp etmək olmaz. Həkim çağırmaq lazımdır. Tez! Çəkil, çəkil. Uzunluq dairəsi 45, en dairəsi 25. Məsmə xala! Can bala! Cəlil! Ağlama qızım, ağlama qadan alım. Cəlilə hesad olmaz, sağalar, ağlama qadan alım. Hesar, sizsiz. Cəlil, oğlum, sənə nə olub? Üstümə qaya uçdu. Qaya öz-özünə uçdu? Yox, qayada kimisə vardı, tanıya bilmədim. Qanın qaratma Cahan xanım, biz heç onun yadına da düşmürük.
Soçu, deniz havası, kaşak kaşak hanımlar. Sen de öz arşınını ölçme. Mene. Yaxşı, yaxşı, bəsdi, eyləşin. Nahar soyuyor. Yəqin Rəşiddəndir. Necə? Məni yaldatma, mənim əleyhimə çıxma, özdə kim? Sənə nə oldu? Bir də görək, nə olub axı? Al oxu, ləzzət apar. Profesör Qızılqayıya gəldi. Onun gəlişi ilə qazıntı işləri canlandı. Ekspedisiyanın müvəffəqiyyətinə ümid vardır, İmamzadə. Heç bir şey anlamıram. Anlamırsan, siz de hiçbir şey anlamırsınız. Ama ben anlıyorum. Ben indi başa düştüm ki, benim düşmanım öz evimdeymiş. Deyin görüm, ne için buraya gelmişsiniz? Bunu ben sizden soruşmalıyım. Siz ne için buraya gelmişsiniz? Siz ki Soçya muhalece gitmeliydiniz. Ben hasta değilim. Hastasınız. Her dakika rayını değişen alim hasta değil, pes nedir? Özde korkaklık hastalığı. Korkaklık? Bəli, siz Kemal'dan korktunuz. Unutmayınız ki iki ay bundan evvel siz benim elimi mi müdafiye etmişsiniz? Benim sehvim de la bunda olup gece gündüz vicdan azabı çekirdim. Şimdi hiç olmasa rahatım. Budur son defa deyirəm. Ne kadar geç değil, Soçya gidin. Özünüz muhalif ettirin. Elimde ikiyüzlülük dehşatlı hastalıktır. Neçə? İkiyüzlülük? Bəli. Kifayettir, reddolun! Yaxşı. Bu işi belə qoymaq olmaz. Tədbir görmək lazımdır. Narahat olmayın. Hələlik. Sağ olun. Geoloji təbəqələr. Olar, salam Cəlil, həməşə ayaq istə. Sağ ol. Yatağdan durmağa icazı veriblər, təbrik edirəm. Harada ola bilər? Harada ola bilər? Bunu ki, ben burada koymuştum. Bu nedir Cəlil? Hələ özüm də bilmirəm. Harada olsun bu. Ben gedim, görürüm başın karışıqdır, sonra gələrəm. Harada ola bilər bu? Kim götürə bilər bunu? Harada ola bilər? Bəlkə edərəm dedir. Bu nedir, kim sənə icazə verib? Tez yatağa! Afət, bir qulaq az. Afət, bilirsən? Hiçbir şey eşitmek istemiyorum. Eşidirsin, afet. Soyun, soyun. Buyur, hanım. Ne hanım? Burada bir çukur koymuştum. Hanım, para Cəlil. Yok olabilir. Nece olabilir? Cəlil. Kim götürebilir? Bu saat Cəlil. Burada koyup gelmişim. Böyle olmaz ahi. Ah, bu saat burada koyup gelmişim. Hiç ulağa, hiç ulağa. Ahı, nece olabilir? Yine başlama. Sağalarsan her şey tapılır. Hele bir üstüme sağlayıram. Yok, ben hasta değilim, afet. Vallahi ben hasta değilim. Bilirəm, xəstə deyilsin, qurban olum. Ancaq sənə əsəbləşmək olmaz. Uzan, bax, bax belə. Afət. Yaxşı. Afət. Sakit ol, gözlərini yum. Afət. Sakin. Afət. Danışma. Axı mən. Gözlərini yum. İstiqamət doğru götürülmüşdür. Tapılan fragmentlər bunu sübut edir. Ruhdan düşməyin, sahəni genişləndirmək, dərinliyi isə artırmaq lazımdır. Kemal! Kemal! Cəlil! Cəlil, bir dayan, para! Profesör, profesör tapdığım mədən parçası itib. Bu ikinci hadisədir. Bir də salnaməm yoxa çıxıb. Hansı mədən parçası oğul? Nə salnamə? Məncə, qiymətli mədən parçası idi. Kim götürə bilər? Çadıra, afət və fotoqraf Səlimdən başqa kim gəlməmişdi? Kim götürə bilər? Görəsən, ara qoyursan yadından çıxır. Yox, Kemal, sənə elə gəlir. Yəqin qızdırmadandır. Oğlum Cəlil, sənə əsəbləşmək yaramaz. Ged uzan, tamam sağalarsan, hamısını taparıq. Yox, profesör, mən xəstə deyiləm. Ged, ged. Gedək. Ged.
Gidek canım. Gidek gidek. Gel. Profesör. Yakın terpenip. Onun ciddi muhaliceye ihtiyacı var. Yazık. Selamun aleyküm kızım. Salam emmi. Zahidov'u harada görebilirim? Odur o ahırıncı çadırın yanında. Orada? Orada, beli orada olur. Sağ ol. Selam ayol. Salam. Zahidov sizsiz. Hayır ben değilim. Gedek gösterin. Profesör. Hərarət olmağına baxmayaraq, daşın kitabın oğurlandığını inadla təqid edir. Bəlkə İmamzadə haqlıdır, malicə üçün şəhərə göndərmək lazım. Bəlkə. Yoldaş Zahidov budur. Səlam, salam. Səhv etmirəmsə, Murtuz kişisizsiniz. Bəli, mənim. Xoş gəlmişsiniz, buyurun. Əmrəhov mənə dedi ki, məni görmək istəyirsiniz. Mən də gəldim qulluğunuza. Çox gözəl, tanış olun, hörmətli Profesor Sərdarlı. Xoş gəlmişsiniz. Sağ olun. Buyurun, eyleşin. Profesör, beni bağışlayın, telesirem, işim var. Koca köpek, doğrudan da sağmış. Bağışlayın, size zahmet verdik. Ne zahmeti var? Kendimizin meme yiyenler pepe yiyene kimi kulluğunuzda hazırdır. Şimdi icazı verin, mürakhas olum kulluğunuzdan. Garibe saatiniz var, bakma olar mı? Buyur. Daha yere sizi asareti adlandırmırlar. Bu yazı nedir? Dostum Kerime Serdarlı'dan. 1910. yıl. Çok garibedir. Bu saat size hardandır? Necə ki? Bu benim saatimdir. Vaktiyle ben onu dostum Kerim'e bağışlamıştım. Hayş edirəm deyin. Bunun sahibi hakkında ne bilirsiniz? 20. ilin yazıydı. Bolşevikler gelen günüdü. Hemen gün ben meşeden gelirdim. Birden gülle ses eşittim. Tez ses gelen tarafa kaçtım. Gördüm ki hemen bu Kerim yıkılıp ölümle elleşir. Soruştum ki seni kim vurdu oğul? Dedi ki Süleyman Bey'in oğlu Ali Bey. Ölerken bu saati mene verdi ve ahvalatı da danıştı. Bakı Bolşeviklerin eline geçmiştir. Artık burada kalmak korkuludur. Size de meslek görerdim ki bizimle harca gidesiniz. Bolşevikler sizin için korkuludur bey. Benim için... Telesin, telesin cenabla. Telesin cenablar. Bağışlayın cenab. Ben sizinle gidebilmeyeceğim. Vatenden ayrılma benim için ağır olur. Anlıyorum. Ev yoktur, kalın. Biz yine kaydedeceğiz, görüşerek. Sağ ol. Dostunuz burada kalsa tehlike töretmez ki. Sizden yaxşı olmasın. Rəhmətli canlara dəyən oğlandı. Mən ondan 20. ildə ayrılmışım. Xaricilər onu harisa ekspedisiyaya göndərmişdilər. O gedən oldu, qayıtmadı. Buyurun. Yox, yox. Sizdə qalsa yaxşı olar. Al Kemal, qoy səndə qalsın. Çok minnettarım profesör. Torpağı seni yaşayasan. Oğul. İndi ben mürakhas olum.
Bu günlerde gelip dediğim mağaranı size gösterdim. Siz selamet kalın. Sağ olun. Selamet kalın. Gelemez size. Zahmet çekin. Ne zahmet var ki? Hoştur. Koça engel töredebilir. He, yaxşı yadıma düştü. Ay oğul, məni sizin yanınıza getiren adam kim idi? Ha, İmamzade? Ha, bizim yoldaşımızdır. O da elmi işçidir. Necə ki? Heç elə belə üzü mənə tanış gəldi. Yox, o heç buralarda olmayıb. Qarabağdandır. Hə? Ola bilər. Onda səlamət qal oğul. Mən özüm gedərəm. Sən zəhmət çəkmə. Sağ ol. Sağ ol. Xoş gəldiniz. Sənə də zəhmət verdim. Ne zəhmət? Borcumuzdur. Xoş gəldiniz. Kim ola? Harda görmüşəm? Üzü mənə çox tanış gəlir. Süleyman bəyin oğlu Əli bəy. Çox oxşayır. İndi oğlum zənnim məni aldatmırsa babalı öz boynuna. Bu adam həman Süleyman bəyin oğlu Əli bəyə çox oxşayır. Murtuz kişi, sən heç narahat olma. Mən bu barədə lazımı yerlərə xəbər verərəm. Ancaq hələlik bu haqda heç kimə heç bir söz demə. Hə, sabahın xeyir Məsmə xala. Ağlasın xeyir, ağrını alım. Yenə hava almağa gedirsiniz. Bəli, Məsmə xala. Həkim tapşırıb ki, hələ bir neçə gün səhər tezdən Cəlili havaya çıxartmaq lazımdır. Hə, neynə yağrını alım. Gedin, gəzin, gedin. Alın, yeməkdir qızım. Çox sağ ol. Qızım, afət, ağrını alım. Getməyinə gedirsiniz. Biraz da çiyələ yığın gətirin. O dağın ətəyində bilirsiniz nə qədər var. Nənə, onlar gedib göstərim. Hə? Lazımdır, Nuri. Mən özüm oraları yaxşı tanıyıram. Yox, baybalı, getmə. Səndən nə əcəb? Gəl danışmaq. Danışsan, yenə deyəcəksən ki, zarafat edirsən. Yox, Cəlil. Danış. Hamının xəsiyyəti bir olmaz ki. Sənin quzun elə zarafatındadır. Necə? Başına dolandı, yazık könlüm həsrətinə qalandı. Səbir taqət nəyim vardı apardı, bir demedin nə soygun nə talandı. Əsmə külək, əsmə külək, bir xəbər tut könüllərdən. Əl bu dağ bəlkə yarım gələr oldu bu yollardan. Əsmə külək, əsmə külək, bir xəbər tut könüllərdən. Əl bu dağ bəlkə yarım gələr oldu bu yollardan. Karvan bulut narın narın səpələ, gözəlləşdin gök çəmənlər təpələr. Aman günəş qoyma soyuq damcılar, sevgilimi yanağından öpələr. Əsmə külək, əsmə külək, bir xəbər tut könüllərdən. Əl bu dağ bəlkə yarım gələr oldu bu yollardan. Əsmə külək, əsmə külək, bir xəbər tut könüllərdən. Əl bu dağ bəlkə yarım gələr oldu bu yollardan. Hey!
tapmışıq. Burada çiyəliyi nə gəzir? Afət! Burada elə çiyəliyi var ki, dünyanın heç bir yerində tapılmaz. Al! Bax! Ağrınalım, deyirlər qaramursuz alim olur. Profesör gili mağaraya aparım. Xəzinə tapıblar, doğru bu? Hə, profesör deyirdi ki, Mortuz bizim işimizi xeyli irəli salıb. Biz daha yeri onun adını asarı ətiqə qoymamışız ki. Nə? Sağ ol, qara Mortuz. Necə yer mənə qoydu? Buyurun. Sabahınız xeyir. Salam yoldaşlar, sabahınız xeyir. Tamam, buyurun, buyurun. Deyirəm, bəlkə qazıntını aşağıda, canıb tərəf taparaq. Yox, yox. İndi əsas işi Murtuz kişinin göstərdiyi mağarada aparmaq lazımdır. Qızılqaya istiqamətində. Bəli, bəli. Bu istiqamətlə biz Aran şəhərini daha biz taparıq. Çox ola bilər. Tapılan fragmentlər də bunu sübut edir. Haa, Məsvə bacı. Yaxşı, nədənsə bugün süfrəmizin bezəyi olan çiyələyi görmürəm. Bugün sizin yanınızda xəcalətliyəm ağrınalım. Saqqalı ağarmış Cəlil, məni biyabır eləyir. Necəməyə? Səhər onlar gəzməyə gedəndə səbəti verdim ki, bir az çiyələk yıxsınlar. Nə səbət var, nə də çiyələk. Gez gələr, yaxşı gələr, ay mismaxala! Sənə əli çiyələk yığmışam ki, heç bir yanda görünməyib. Bax! Sənin ağrınalım, ay oğlum, səni sağ ol. Duyur məni başıma xeyir. Profesör, dediyim mədən parçaları bunlardır. Qiymətli mədən parçasını oxşayır. Elədir. Xahiş edirəm, bunları da fragmentlərlə birlikdə şəhərə göndərin. Bax, bu da quruyub ki. Məsmə xalada istisi var. Hə, düzdür. Cəlil, hələs, maşın yola düşür. Yaxşı. Məmməd, bu yeşiyi və məktubi Yalıq Yunusuna ver, cavabını da özündən gətir. Baş üstü. Bildin? Məmməd, ehtiyatla sür, fragmentləri şəhərə salamat çatdır. Arxayın ol. Sağ ol. Sağ ol. Murtuz kişi, bundan sonra əsas işimiz mağarada olacaq. Artıq sizə zəhmət verməyəcəyik. Biz özümüz gedərik. Qara Murtuz dəstədən geri qalsın. Xeyr, kişi, axıra qədər sizinlə varam. Yaxşı, qoy siz yanınız. Profesör, buyurun gedək. Yaxşı, gedək. Ha, hazırsınız? Bəli, hazırız. Bəs İmamızadəni görmürəm. Heydar əmi! Bu saat! Gəlirəm! Budur, gəlir! Üzr istəyirəm, profesör, əlimdə işim var deyim, bala gəl. Gedək, gedək. Afər! Thank you.
Gelin aferin, buraya gelin. Aferin, Celil hastalıktan teze doğru. Tamam sağlar, onu da size özünüzle ne yaparız? Neyse gidin düşergeye. Mesme kala, Celil haradadır? Salam qadan alıp, Celil de onlarla gitti. Dedi ki, tez qayıdacak. Buyur, Odriye gelir qadan alım. Haa, Mehmet! Salam! Hoş geldin! Hoş geldin! Mehmet de yorum oğlan gelmişsen kız! Buyur, burada hamısı yazılıb. Gönderdiğiniz suhurlar adı suhurlardır. Necə? Olabilmez. Yəqin ki dolaşırdım. Suhuru özüm aparıram, afət! Kemal'a de ki, mən Bakıya getdim. Profesör Serdarlı'nın heç vaxt sabit bir rəy olmamışdır. Onun məqalələri elmi əsərlərdən daha çox eklektikadır. Mahmudov. Elmidə iki yüzlülüyə qarşı. Elmidə iki yüz... Bunu ki, o gün Cavad yazırdı. Alçak! Doğrudur. Bence megale düz yazılmıştır. Sağ olun. Cavad, ahı nece olsa kaynatandı. Kaynatam olanda ne olar? Ben hakikat taraftarıyım azizim. Hain! Alçak! Ne danıştığını bilirsen mi Leyla? Bilirim. Sadelef bir kız kimi senin toruna düştüğümü geç de olsa bilirim. Onu da bilirim ki korkaklıktan megaleni Özge'nin adından yazmışsan. Öz şöhretin için her şeyi tapdalayıp geçirsen. Atamı da, beni de. Leyla! Sus! Şöhret düşkünü! Leyla! Bəli yokladık. Megaleni Cavadov özü yazıbdır. Bəli. Necə? Biz de bu fikirdeyik. Yerin adam tapılar. Kızılqaya'da işler çok yaxşı gedir. Orada daha kıymetli şey tapılıb. Uran. Bəli, yokladık. Necə? Təşkil edirik. Sabah özüm de gedirəm. Çok sağ olun. Təcili Kızılqaya ekspedisiya təşkil edin. Baş üstə. Göndərdiyiniz suxurlar məsələsində yoxlarıq. Hələlik bu barədə heç kəsə bir söz deməyin. İstəyirsiniz qalın, sabah bir yerdə gedək. Baş üstə. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Profesör Serdarlı'nın qızı sizi görmək istəyir. Deyin gəlsin. Şoförə də deyin hazırlaşsın, sabah Qızılqaya gedəcək. Baş üstə. Salam Qafar əmi. Salam. Xoş gəlmisən. Eyler. Teşekkür ederim. Bağışlayın. Ben sizinle megale hakkında. Bilirim kızım. Megaleni Mahmudov yok. Onu da bilirim kızım. Narahat olma. Keyfini de hiç bozma. Her şey düzelir. Sabah atanın yanına giderim. Belki sen de gidesen. Atamın yanına? Memnuniyetle. Yiğit Rızvan. Sen bu torpağı korudun, koy oda
seni korusun. Bu çapık Rızvan'ın kabridir. Kadim salnamede çapık Rızvan adlı serkerde hakkında çok maraklı bir haber verilir. O defelerle Aran şehrini işgalçılardan korumuştur. Gördünüz mü? Biz Aran şehrin izindeyiz. Eledir. Artık buna hiç şüphe olabilmez. Hayrola, diyesen gene konağımız geldi. Cahil dayı geldi nene. Salam oğul. Salam. Salam. Ben cemaatler dedi. Salam. Mağaradadılar. Afet hala buradadır. Bu saat çağırıp. Gidelim. Hoş gelmişsiniz profesör. Buyur kızım kanan alım, hoş gelmişsiniz. Çok sağ ol. Cahil. Buyurun, buyurun giden, buyurun. Mağara uzak değilse öyle düz oraya gidelim. Yok kızım, yok, çok uzaktadır. Siz dincinizi alın, ben haber gönderirim. Gelin. İmamzade de onlarla gidip. Bəli, onlarla gidip. Afet hala. Ne olur? Cahil daha gelip. Başka konaklar da oyuna gelip. Cahil. Beni bağışlayın. Bu saat gelirim. Gidelim. Ha, ağırın alım. İndi de hemen o qara murtuz neçə gündür səhər sübüdən cəmaatı o mağaraya aparır. Axşam qaş qaralanda da gətirir. Yasıqları lap əldən salıb. Leyla xanım, xoş gəldiniz, sağ ol. Salam nənəciğim. Salam. Afət. Cəlil, nə oldu? Cəlil təbrik edin. Onun tapdığı mədən urandır. Uran. Uran. Vay! Bağışlayın. Mağaranın yolunu bize gösterebilirsiniz. Ha. Ben gösteririm. Afet, sen git konakların yanına. Ha? Ben gidip onlara şart haberi getiririm. Cəlil, axı o... Git Afet, git. Buyurun. Siz divarın öbür tarafına geçin. Ses eşitsez, döyerek cevap. Yaxşı. Profesör, ben daha içerilere gidim. Gidin, gidin. Profesör harada? Divarın dalında. Odur. Özüdür, hiç şüphem kalmadı. Süleyman Bey'in oğlu Ali Bey'dir. Tanıdı. Onun işini bitirmek lazımdır. Profesör! Kimdir? Profesör, ben indi... Profesör, tez! Tez buraya gelin, profesör! Gelirim, bu saat. Beni bağışlayın. Ve sonra gitti. Kim vurdu oğul? Ben gelirdim. Gördüm ki İmamzade. Profesör, bakın. Arran. Seni tebrik ederim oğlum. Bu nedir? Buyurun gedek. Siz gelin, bizim bir balaca işimiz var. Yaş. Heydar abi, tebrik ederim. Ne oğlum? Yokladılar, urandı, urandı. Tebrik ederim oğlum. Sen git onları da sevindir, ne bu saat geldi. Yaş. Thank you.
ellerini kaldır. Sedef. Özüydü. İmamzade. Salim. Salim. Kemal! Kemal! Profesör! Profesör! Ulandı, ulan! İmamzade size dediğim Süleyman Bey'in oğlu Ali Bey'di. Eşitmişsiniz? Yakın bu da onun işidir. Niye durmuşsunuz? Durun gider. Yavaş. Ehliyatla dur. Yavaş. Sen git dışarıya haber ver. Yakışır. Gücümüz çatmayacak. Yakın yol baştan başa dağılmıştır. Yaba, gaz iyi gel, neyin yiyek? Gaz! Daha içerilere geçmeyi lazımdır. Belki bir yol taptık. Doğrudur. Yoldaşlar, gede o tarafa. Belki başka yol taptık. Burada hava ağırlaşır. Meşaleleri söndürün. Yalnız fanarlardan istifade edin. De gelin gidek. Yoldaş Emrahov, tel etmeyi lazımdır. Musa! Çatacak mı? Arkayın olun. Kafa Remi! Kafa Remi! Sakin ol kızım. Korkulu hiçbir şey yok. Sakin ol. Bütün gücünüzü mağaranın içine vermek lazım. O saat profesör. Rıza, adamlarınızı mağaraya getirin. Yoldaş Emrah. Bir dakika. Belki mağaraya başka bir yol bilirsiniz. Hayır, yegane bir yol varsa o da bu gider gelmez yoldur. Gider gelmez? Belli, Karamursuz deyir ki vaktiyle bura çok adamlar gelip ancak kayıtmıyorlar. Onlar havasızlıktan boğulabilirler. Kafa Remi, Kafa Remi! Onlara kömeğiliğin hamı telef olabilir. Narahat olmayın kızım. Onlara hiçbir şey olmaz. Tezlikle hılas ederik. Gedek. Gedek, gedek. Eh, koca Reşit. Bu felakette sen de günahkarsın. Kör alim. Profesör. Hayır. Nefesim çalmıyor. Boğulurum. Murtuz dahi.
Ölmek istemiyorum. Yaşamak istiyorum. Yaşayacaksan oğlum. Hele ben de yaşayacağım. Sayıklığı yitirmek. Gör bize. Neyin bahasına tamam olur. Ölüm bahasına. Yok. Ölmek istemiyorum. Yaşamak istiyorum. Yaşamak istiyorum. Afet! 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 Profesör, hava! Afet! Hava! Yavaş! Yavaş kaldım profesör. Yavaş! Benden tutun. Yavaş! Hava! Kısım! Afet! Cengiz! Afet! Kısım! Afet! Korkunç kişi, gel gidelim. Gel gel. Gel gel. Servet diyarına haris niyetle gayrıp kölge kimi sürünenlerin talihi ah budur.